Salam dəyərli izləyicilərimiz, hər birinizi xoş gördük. Mağazamızda bu günləri sizə möhtəşəm döşəklər haqqında məlumat verəcəyik. İlk növbə ünvanımızı xatırladım. Ünvanımız yerləşir Sədrət Ticarət Mərkəzi, Şirinlər Bazarı, sıra 14, mağaza 3840-da. Gördüyünüz döşəklərin mağazamızda modellər çoxdur. Mağazamızda biraz Softon firmasının bambuk modeli döşəkləri mağazamızda var. Bir nəfərlik ölçüsü mağazamızda mövcuddur. İki nəfərlik ölçüsü hər ölçüdə mağazamızda var. İç tərkibi sinfona bambukun qarşı olan bir məhsullardır bu məhsullarımız. 4 yana havalandırma izolyasiyalı bir məhsullardır. Softon firmasıdır. Bu məhsulları qarışıq olduğu üçün üst parçalar da belə sintetika qarışıqlı parçalardan ibarətdir bu məhsullarımızda. Bunun yastığı, yorğan döşəyi də mağazamızda var. Gəldikdə mağazamıza lüks keyfiyyətli bambuk məhsullarımıza. Bunlar da Soft Diamond firmasındandır. Çox keyfiyyətli lüks bambuk bir məhsullardır. Üç parçası isi çətinliyindən olan bir məhsullardır. 4 yana havalandırma izolyasiyalıdır. Yapırıxmayan, toparlanmayan bir məhsullardır bunlarda. Rəng seçkiləri mağazamızda var. Ağ rəngi, bu gördüyümüz bej rəngi və sel rəngli mağazamızdan əldə edə bilərsiniz. Mağazamızda öz patentimiz olan Ideal 5 firmasının möhtəşəm modellərindən asılı olmayaraq hər bir modellər mağazamızda mövcuddur. Üstü belə tekstural işləmələrindəndir. Üstü misir pambığı, altı kətan parça ilədir. 4 yanında belə rezinləri, 4 yana havalandırma izolyasiyalı məhsullardır. Bu məhsullar toparlanmayan, yığılmayan bir məhsullardır. Çəkisi 6 kilodan başlayan çəkilərlə məhsullarımız. Bunların da 1.62-yə ölçüsü, 1.82-yə ölçüsü, 1.2-yə ölçüləri, yorğanları, yastıqları, hər bir dəstəli mağazamızda var. Mağazamızda Lever firmasında məhsullar var ki, bunlar da möhtəşəm bir məhsullardır. Çox qalın, möhtəşəm, lüks pambıq bir məhsullardır. Çəkisi 8 kilodan ibarətdir. 200-lü bir məhsullardır. Bir üzəri sətinləndir, bir üzəri belə villurlandır. Bu məhsulun göy rəngi də mağazamızda mövcuddur. Bu gördüyünüz sel rəngi də. 4 yanı havalandırma izolyasiyalı məhsullarımızı, 4 yanı belə rezinlə matrasa qoyulan bir rezinləri mağazamızda mövcuddur. Bu məhsulun da 1.82-yə ölçüsü, 1.62-yə ölçüsü, 1.2-yə ölçüsü, hər bir ölçüsü, hətta bu məhsulun yastıqları və yorğanları ünvanımızda mövcuddur. Mağazamızda Ideal 5 firmasında belə möhtəşəm, çox qalın, çox möhtəşəm, lüks bambuk keyfiyyətli bir məhsullar var. Üstü sırıqlı, paxlavar üçün kayna işləməli məhsullardır. Bu məhsullar 4 bir yan havalandırma izolyasiyalı, 4 bir yanları rezinləndir. Bu məhsulumuzu mağazamıza bax dəyərli izləyicilərimiz, tək nəfərlik kravat üçün tək nəfərlik ölçülər də mağazamızda var. 1.2-yə ölçüsü. Bu məhsullarımız da Ideal 5 firmasıdır. Həmçinin yastıqları, yorğanları və döşəklərin hər bir ölçüsü. 1.2-yə ölçüsü, 1.62-yə ölçüsü, 1.80 və 2.2-yə ölçülərini ünvanımızdan əldə edə bilərsiniz. Mağazamızda Abi bəy az Ideal 5 firmasının əsl möhtəşəm, cehizli, lüks bambuk döşəkləri mövcuddur. Bu məhsullar da möhtəşəm bir məhsullardır. Baxın maşallah əsl cehizlik, əsl evləriniz üçün keyfiyyətli məhsullar istəyirsə, o zaman yaxınlaşın ünvanımıza. Üstü bej rəngindədir, tekstural işləməli məhsullardır. Qalınlığı möhtəşəmdir. Bu məhsulu 10 ildə, 15 ildə istifadə etsəniz, bu məhsullar toparlanmayan və yığılmayan bir məhsullardır. Sırıqları möhtəşəmdir. 4 yanı havalandırma izolyasiyalıdır. 4 yanları belə rezinlə matrasa qoruyan rezinləri mağazamızda mövcuddur. Bu məhsulumuzun da karışım rəngi, bej rəngi, sel rəngini mağazamızdan əldə edə bilərsiniz. Mağazamızda bu məhsulların dəyərli izləyicilərimiz, gördüyünüz kimi mən sizə bir modelini göstərim Açal bəy onda. Bu məhsulların rənglərindən asılı olaraq hər birinin yastıqları belə bu formada mövcuddur. 201 məhsullardır bunlar da. Baxın belə zamokludur üzlər, yastıq üzlərinin. Üst üzü tekstural işləməli parça məhsullardır. İçi pedinə olan bir məhsullardır bunların da. Yəni bunları tərlə təmas eləməyən bir məhsullar tərlədikdə insan bunun içərisinə tər keçmir. Hətta bunun içərisində bezi var. Bezində biraz zamoklandır. İç tərkiblə gördüyünüz kimi lüks bambuk bir məhsullardır. Nə qədər istifadə etsən də, paltar yuvan maşına yusan da belə toparlanmayan, yığılmayan bir məhsullardır bunlarda. Bu məhsulların da ölçüləri 50-70 ölçülərdir və digər rənglər mağazamızda var. Mən sizlər üçün bu məhsulun sel rəngi dəyərli izləyicilərimiz. Baxın möhtəşəm, keyfiyyətli, əsl bambuk, əsl cehizli bir məhsullar. Bir də bunu xatırladım ki, cehiz alan müştərilərimiz siz bunu bu modeli belə alsanız, buna heç xolprostinlə almağa ehtiyac yoxdur. Çünki üstü bəzəkli, resumkalı bir məhsullardır. Bu məhsullarımızda hər ölçüsü mağazamızda var. Bu məhsullar yorğanları var mağazamızda, döşəklər də var mağazamızda. 4 yana havalandırma izolyasiya bir məhsullardır. Lüks bambuk şirkəti bir məhsullardır. Və mən sizlər üçün bir dənə də möhtəşəm məhsulumuz var. Onu da göstərim. Amma ki bir dənə bunu xatırladım ki, mağazamızda döşək sistemlərimiz bununla bitmir. Mağazamızda Maşindor firmasında Platino firmasında məhsullar mağazamızda mövcuddur. Hətta Madame Coco firmasında məhsullar mağazamızda var dəyərli izləyicilərimiz. Çeşidlərimiz çoxdur maşallah. Bu gördüyünüz məhsul da Ideal 5 firmasına aid bu məhsullarımız da. Baxın dəyərli izləyicilərimiz, öz sertifikatları üstündə olan bir məhsullardır, qarantinalı bir məhsullardır. Bu məhsullar da qalınlığı 11 santim olan bir məhsullar. Çəkisi 8 kilodur. 1.62-yə ölçüsü, 1.82-yə ölçüsü, 1.2-yə ölçüsü, yastığı, yorğanları, hər bir ölçüləri mağazamızda var. Əsl keyfiyyətli Lüks bir bambuk məhsullar dəyərli izləyicilərimiz. Sizlər də belə keyfiyyətli məhsullar əldə etmək üçün o zaman yaxınlaşın ünvanımıza. Əlbəttə ünvanımız yerləşir Sədərək Ticarət Mərkəzi, Şiriniyyat Bazarı, sıra 14, mağaza 3840. Bu gördüyünüz ideal bed finansının döşəklər dəyərli izləyicilərimiz. İç tərkibi 100% bambukdur. Süzülmüş bir bambuk məhsullardır bunlar. 100% keyfiyyətlidir. Həmçinin döşəyinin də içi budur. Yəni bu formadadır. Yorğanının da, yastıqlarının da. Yastıqlar da 201 məhsullardır. Bax mən sizə sintifonları göstərirəm dəyərli izləyicilərimiz. Sintifon dedikdə bax budur. Hər kəs deyir ki, bu məhsullar bambukdur. Cəmaatı aldadırlar. Siz də aldanmayın. Yəni ki, bambuk, yorğan, döşək, yastıq heç vaxtı yəni ucuz olmaz. Əsl keyfiyyətli bambuk və bunlardır. Məhsulu alarkən, yastığını alarkən, döşəni alarkən iç tərkibini açın baxın. Görün ki, içərisində bambuk və ya sintifon nədir? Keyfiyyətli məhsullar bax bu bambuklardır. Bambuklar bizim mağazamızda mövcuddur. Hər modelləri, hər keyfiyyətdə mağazamızda var. Bir daha YouTube izləyicilərimiz ünvanımızı xatırladım. Ünvanımız Sədrək Ticarəti Mərkəzi Şiriniyyat Bazarı. Sıra 14, mağaza 3840 051 725 33 38 ilə əlaqə saxlayıb ünvanımıza buyurub istədiyiniz məhsullar, nəinki yorğan döşəkləri mağazamızdan pakravalları da, ədyalları da, pastel dəstlərini də, hamam xalatlarını da, süfrə setlərimiz də, tək süfrələrimiz də, dəsmallarımız da istədiyiniz cehizə naidcə hər bir modellər, hər bir məhsullar yalnız bizim ünvanda yerləşir. Təşəkkür edirəm, çox sağ olun.